Çay bundan qabaq olan taxtanın kubu 360 manat idi. İndi hal-hazırda 320 manatdır. Polluq taxtamız məsələn 16 manata satdığımız 15-50-yədir. Durbalarda qiymətlər düşüb. Divar kağızında qiymətlər düşüb. Şınurlarda qiymətlər düşüb. Satıcılar ucuzlaşmanın səbəbini ötən illərə nisbətən alıcılıq qabiliyyətinin azalması ilə əlaqələndirirlər. Bahalaşma yalnız xaricdən gətirilən armatur və dəmir materiallarında hiss olunur. Dəmir 10.50-yə var, 11.50 var, 12.50 var, 13 manat var, razı-nazın qiymətlərdir. Bir 10 köpüyü, 20 köpüyü belə artım var. Xaricdən gələn mallardır. Bəli, yerli malımıza yox. Qiymətlərin inməsi alıcıların da ürəyincədir. Bəziləri ucuzlaşmanı fürsət bilərək tikinti bazarına üz tutub. Qiymətlər indi yaxşıdır, insanları qani edir. Yəni ki, mən keçən ildə taxta almışdım, 360 manat aldım taxtanın kubunu. Ancaq bu illəri gəldim mən taxta almağa, dedilər ki, taxtanın kubu 320 manatdır. Bəli, çox indirim, yəni 40 manat bildirirəm bu ilki qiymətdə fərq var. Satıcılar ümid edir ki, tikinti mövsümünün başlaması ilə tikinti materiallarına tələbat da çoxalacaq. Sevda Rəsulqızı, Cavanşir Seyfəddinoğlu, Şamaxı.